İmtihan eyni vaxtda, saat 11-də başladı. 200-dən çox imtihan binası var, 6000-ə yaxın imtihan zalı ayrılıbdır. Eyni zamanda 5000-ə yaxın imtihan nəzarətçisi bu prosesə cəlb olunub. 3 fən üzrə şagirdlərin bilikləri yoxlanır. İmtihanda 47 nəfər fiziki məhdudiyyətli şəxs də iştirak edib. Onların rahat imtihan verməsi üçün xüsusi zallar ayrılıb. Gözdən əlillər üçün fərdi nəzarətçilər təyin edilib. İmtihan 3 saat davam etdi. Saat 14:00-dır. İşğaldan azad edilmiş ərazilərimizdə ilk imtihan verən abituriyentlərin də imtihanı başa çatdı. İndi onların təəssüratlarını öyrənəcəyik. İmtihan necə keçdi? Hazırlaşmışdınızmı? İmtihana sentyabrdan hazırlaşmışdıq. Orta keçdi. Ən yaxşı ingilis dili, digərləri orta səviyyədə oldu. Normal yazdım. Ən yaxşı fən yazdığım fən Azərbaycan dili oldu. Biraz riyaziyyat çətin gəldi. İngilis dili normal idi. Yəni yaxşı əval gözləyirəm. Zəngilan rayonu Ağalı kənd tam orta məktəbində də buraxılış imtihanı keçirildi. Bu Dövlət İmtihan Mərkəzinin işğaldan azad olunan rayonlarda təşkil etdiyi ilk imtihanı idi. Buraxılış imtihanı ali təhsil müəssisələrinə qəbulun birinci mərhələsidir. Pərviz İmranoğlu, Səkinə Bababəyova, İlgün Qəmbərov, ASTV Xəbər.